Şənbə gəlmir. Fərhad yalan deyir. Çərşənbə axşamı, cümə axşamı, şənbə günləri 2, 4, 6-cı günlərə düşür. Yəni bu çərşənbə axşamı, yox, cümə axşamı yalan deyir. Burada da tək yalan danışacağı gün deyildi. Çərşənbə axşamı deyil. Çünki çərşənbə axşamından sonra çərşənbə gəlir. Bu düz demiş olar, B-ni götürsək. Ona görə cavab deyildi. 25-ə baxaq. Buranı oxumağa ehtiyac yoxdur. Burada cavab C-dir. Çünki bu yerə 2 dənə bundan bu düşür. 2, 4, 6, 8, 8. 8 üstə gəl. Burada bir kvadrat, burada bir kvadrat, burada da 2 döndərə bilir axı. Belə 2, 2, ikili kvadrat. 8-in üstünə 1, 2, 3, 4, 5 dənə fiqur. 8-in üstünə 5, 13 eləyir. Cavabımız C. 26 bloklar. Burada cavab A-dır, amma bunu da izah eləməyə başa düşənmədim. Keçək 27-yə. 27-ci sualda da oxumaq lazım deyil. Burada cavab C-dir. Baxın, mən burada əvvəl qurmuşam diaqramı, hər nəysə. Bunları toplayanda 5 üstə gəl, 4 üstə gəl, 9, C eləyir, yəni 18. Keçək 28-də deyir ki, vüsəl sağ şəkildə verilmiş 3 hissəni birləşdirir. O verilmiş fiqurlardan hansını düzəldə bilər? Burada cavabımız D-dir. Çünki baxın, burada fiqurlar verilib. Bunu bura gətirmək olur. Bunu da bura gətirmək olur. Görürsünüz. Yox, bura. Bunu isə belə burasını üzü yuxarı söndərib belə qoymaq olur. Cavabımız D-dir. Cavabımız D-dir. 29-da bunu oxumağa gərək yoxdur. Buranı siz oxuyarsınız. Bunu da şəkildə vermişəm. 36-dan 12 6 vahid verəndə, yox, 9 vahid, 36-nın 4də birini, yəni 9-u verəndə 21. Bunda da 9 çıxanda 36-dan 27 eləyir. 27 ilə 21-in fərqi 6 eləyir. Düzdür, 6 ədəd çox şokoladı var deyir. Başlanğıcda Saranın qulda neçə ədəd çox şokoladı var idi? 36-dan 12 çıxırıq. Cavab 24, cavab D. 30-cu sualda deyir ki, Zahidə bir neçə gül almaq istəyir. 3 gülün qiyməti şəkildə verilib. O qiyməti tam olaraq 23 olan neçə fərqli buket ala bilər? Mən burada 7 almışam. Sxemini də burada sizə çəkmişəm. Beləliklə dostlar, sağ olun.